Seçkilərdə Paşinyanın 0,8% faiz səsi çatmadı. Ermənistanda növbədən kənar parlament seçkilərində səslərin 100% hesablanıb. Unikalorq Erməni kibinə istinadən xəbər verir ki, bu barədə Ermənistanın Mərkəzi Seçki Komissiyası məlumat yayıb. Belə ki, ölkənin baş naziri vəzifəsini icra edən Nikol Paşinyan Vətəndaş Müqaviləsi Partiyası seçkilərində 53,92% səs toplayıb. Paşinyanın partiyasına təkbaşına hökuməti formalaşdırmaq üçün 0,8% səsi çatmayıb. Nazirliyin 19 əməkdaşı işdən çıxarıldı. Əlilliyin qiymətləndirilməsi sahəsində qanunsuzluğa yol verənlərlə əsassız əlillik təyinatlarına şərait yaradanlarla bağlı tədbirlər görülüb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən Unikalorqa verilən xəbərə görə 2018-2021-ci illərdə bu istiqamətə aparılan işlər çərçivəsində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin aparatının və Tibbi Sosial Ekspert Komissiyalarının 19 əməkdaşı əmək funksiyalarının icrasında çobud nöqsanlara yol verdiklərinə görə vəzifələrindən azad edilib. Həmçinin onlar barədə hüquqi qiymət verilməsi üçün sənədə aidiyyatı cinayət orqanlarına təqdim olunub.